Qubada 3 nəfərin xəsarət alması ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Quba şəhəri Heydər Əliyev prospektində qeydə alınıb. Belə ki, Hyundai və Vaz 2107 markalı avtomobillərin toqquşması nəticəsində 42 yaşlı Qubatov Vüqar Qadir oğlu, 22 yaşlı Suleymanov Həzrət Tərlan oğlu və hələlik şəxsiyyəti məlum olmayan daha bir nəfər ağır bədən xəsarətləri alıb. Yaralılar Quba müalicə və diaqnostika mərkəzinə yerləşdirilib. Tibb məktəbindən verilən məlumata görə Qubatov Vüqar Qadir oğlu'nun vəziyyəti ağır, digər yaralıların vəziyyəti isə orta ağrı olaraq qiymətləndirilir. İlkin versiya olaraq qəzaya səbəb kimi ehtiyatsızlıq göstərilir. Hazırda faktla bağlı araşdırma aparılır.